açık danışacağım. Fuat Bey dönemlerim bu grupa bir post paylaştım. Hatta ben çok narsaz idim. Ben özümü çok pis hissediyordum. Özüm məlumatlıdır. Ondan belə Bilirim mən ben. dözmədim. Bizim gənclərin yazılarını araşdırdım. Bəzi yazıların linkini göndərdim Fuat Bey'e. Ve mən Fuat Bey'den sordum ki, size linklerle bağlı kömək edən olduğumu açık danışaq. Fuat Bey oldu mu size? Anladım. Bak, mənə bu cevap lazım idi. Biz bəzi rəhbərliyi günahlandırırıq, Gənclər Komitəsini günahlandırırıq. Ama dostlar, açıq danışaq, yeni rəhbərliyi tam heyətlə ve çox həvəslə, büyük bir həvəslə iş ortalığa koymaya çalışır. Hədəflərimizi müəyyən eləmişik, hədəflərə uyğun olaraq işçiləri də müəyyən eləmişik. Yəni aramızdakı kimin hansı potensialına görə hansı bir işdən bizə köməklik göstərə bilər.